Milli məclis Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi haqqında qanun da dəstəkləyib. Qanunla əsasən, Mümlikdə fonda 300 milyon manat profiti təlavə edilib. Ötən gün Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musaquliyev deyib ki, fond üçün nəzərdə tutulan məbləğin pensiya və müavinətlərin artırılması üçün istifadəsi gözlənilir. Xəzər Xəbər axar.az-dən xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən iqtisadi ekspert Natiq Səfərlinin sözlərinə görə Ayırma məbləğinin bütün sosial müavinət və təqaüdlərə şamil olunacağı şübhə doğurur. Dövlət Müdafiə Fonduna ayrılan 299 milyon manat vəsaitinin həcmi bütün sosial müavinət və təqaüdlərin artırılması üçün kifayət qədər azdır. Amma bu məbləğ əsas təbəqə, məsələn, qazilərin sosial müdafiəsi və az təminatlı illərin müavinətlərinin artırılmasında istifadə oluna bilər. Gələcəkdəki məbləğin 1 milyon manatı işçilərdən sığorta fondunun 2022-ci il büdcəsinin gəlir və xərclərinin artırılması üçün 4 milyonun yanvar ayında doğuşa görə 200-dən 300 manata qaldırılan müavinətə, dös hizmetlərinin fəaliyyətinin maliyyələşdirilməsinə və pensiya və digər müavinətlərin gücləndirilməsinə sərf olunacaq.